Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bugün sosyal şəbəkələrdə bir çox Instagram və TikTok səhifələrində Şəhid Elçin Mustafayevin nişanlısının onun qardaşı ilə ailə qurduğu haqda görüntülər yayılıb. Məlumatı dəqiqləşdirmək üçün Şəhidin atası Arif Mustafayevlə əlaqə saxladıq. Az Xəbər Kuma danışan Şəhid atası məlumatın doğru olduğunu bildirib. Bəli, yayılan məlumatlar doğrudur. Burada qəbahət nə var ki? O sosial şəbəkədə bu hadisəni tənqid edənlərə də cavab verib. Videonu qəpik quruş qazanmaq istəyənlər yayıb. Qeyd edək ki, Elçin Mustafazadə Azərbaycan Silahlı Qüvvələrində müddətdən artıq həqiqi hərbi xidmət edən hərbi qulluqçu olub. O, 2020-ci il iyulun 14-də Tovuz döyüşləri zamanı şəhid olub. Allah rəhmət eləsin.